Hər vaxtınız xeyir, Real intervyudasız. Azad olunan ərazilərin bərpası həm də yolların bərpasından başlayır. 44 günlük vətən müharibəsi başa çatdıqdan dərhal sonra Qarabağda yol infrastrukturunun qurulmasına başlanıldı. Hazırda işğaldan azad olunan ərazilərdə yolların çəkilməsi ilə bağlı layihələndirmə işlərini müzakirə edəcəyik. Studiyamızın qonağı isə Avtomobil Yolları Dövlət Agentliyinin mətbuat katibi Anar Nəcəflidir. Xoş gördük Anar müəllim. Xoş gördük sizi, təşəkkür edirəm. Anar müəllim, hazırda vəziyyət necədir? Bilirsiniz ki, işğaldan azad olunmuş ərazilərdə yol infrastrukturunun bərpası ilə bağlı ölkə başçısının tapşırığı və sərəncamlarına əsasən bir neçə layihənin icrası həyata keçirilir. Qeydim ki, bu ərazilərdə geniş miqyaslı işlər görülür. Həm qısa müddət ərzində bu işlərin yekunlaşdırılması üçün, həm də ərazinin, infrastrukturun böyük həcmdə olması nəzərə alınaraq, burada həm agentliyin öz tabeli təşkilatları, həm də ki, subkontratçı olaraq əsasən Türkiyənin şirkətləri, yol infrastrukturu sahəsində ixtisaslaşmış şirkətləri və yerli bizim şirkətlər cəlb olunub prosesə və hal-hazırda geniş miqyaslı işlər həyata keçirilir. Bu işlərin ən böyük təbii ki, Zəfər yolunda hal-hazırda aparılır. Zəfər yolu ölkə başçısının tapşırığına uyğun olaraq iki hərəkət zolaqlı olmaqla ikinci texniki dərəcəyə uyğun inşa edilir. Bu Zəfər yolunun uzunluğu 101 kilometrdir. Bilirsiniz ki, Şuşamızın işğaldan azad edilməsi üçün ordumuz, Müzəffər Azərbaycan ordusu özünə bir cığır açmış Şuşaya qədər. Ölkə başçının tapşırığına uyğun olaraq həmin Zəfər yolu boyunca o cığırla yol genişləndirildi. Cəmi 2 ay ərzində bilirsiniz ki, deməli Ermənistanın o belə demək olar kapitulyasiyasından dərhal sonra, hardasa bir həftə sonra ölkə başçısının Füzuli istiqamətində səfəri oldu və 16 noyabr tarixində həmin yolun təməl qoyma mərasimi keçirildi və dərhal o yolda işlərə başlanıldı. İlk infrastruktur layihəsi olaraq yol infrastrukturu sahəsində də ilkin olaraq bu yolun inşasına start verildi və biz planlaşdırmışıq ki, bu ilin sentyabr ayına dək həmin yol iki hərəkət zolaqlı enində olmaqla artıq asfalt beton örtüyü ilə tam olaraq döşənsin və istifadəyə verilsin. Qeydim ki, yol boyu iki bizim tabeli təşkilat hal-hazırda ərazidə çalışır. Bir yerli şirkətimiz Azərbaycan şirkəti çalışır və relifi çətin olan ərazilərdə isə Türkiyənin yol ixtisası üzrə, yol sahəsi üzrə ixtisaslaşmış şirkət olan və artıq Azərbaycanda bir neçə layihəni uğurla icra etmiş Colin şirkəti hal-hazırdadır, ərazidə çalışır və demək olar ki, yol yatağının inşası istiqamətində işlər aparılır. Orada su ötürücü borular var, onların tikintisi, su keçidlərinin inşası, yeraltı keçidlərinin inşası və 3 avtomobil körpüsünün də inşası nəzərdə tutulur ki, bu istiqamətdə də işlər həyata keçirilir və tam olaraq yol yatağı və yol əsası hazır vəziyyətə gətirilir ki, artıq asfaltlanma işlərinə də start verilsin və dediyim kimi, inşallah sentyabr ayına dək bu yol tam olaraq istifadə veriləcək. Buna paralel olaraq indi bəzən tamaşaçılar, vətəndaşlarımız bunları ayırt edə bilmir bu yolları. Paralel olaraq digər bir magistral yolumuz da Şuşamıza doğru inşası həyata keçirilir. Bu magistral yolumuz deməli, yanvar ayında səhv etmirəmsə, yanvarın 14-də ölkə başçısının Füzuli rayonuna səfəri zamanı orada təməl qoyma mərasimi keçirildi həmin magistral yolun və 6 və 4 hərəkət zolaqlı olmaqla sürətli magistral, birinci texniki dərəcəli geniş bir yolun inşasına start verildi. Təbii ki, bu yolların inşası Vahid Qarabağın inkişaf konsepsiyasına uyğun, planına uyğun bu işlər həyata keçirilir və birbaşa olaraq da deməli, əlaqələndirmə qərargahı ilə təmasda bu işlər deməli, icra olunur. Həmin magistral yolda da deməli, çətin relifə malik olan əraziyə qədər 6 hərəkət zolaqlı olması nəzərdə tutulur yolun. Digər hissəsində isə artıq 4 hərəkət zolaqlı geniş bir yolun olması nəzərdə tutulur. Bu yolun uzunluğu 86 kilometr olacaq. Burada deməli, tunellərin və körpülərin sayəsində Zəfər yolundan fərqli olaraq, Zəfər yolunda orada aşırımlı hissələr, dolama yollar daha çox olacaq. Amma bu hissədə isə həmin o aşırım hissələri dağlar yarılaraq tunellər vasitəsilə
hissəsi ilə qısaldılacaq. Həmin istiqamətdə yol 86 km olması nəzərdə tutulur və bu yoldan isə hardasa təqribən 82-83-cü kilometrli hissəsindən isə İsa bulağı, məşhur İsa bulağımız var. İsa bulağına qədər olan 2 kilometrlik yolun da inşası nəzərdə tutulur. Dedim ki, bu yol bizim Laçın Şuşa Xankəndi avtomobil yolunun alt hissəsindən tunel vasitəsindən keçəcək və İsa bulağına qədər ikinci texniki dərəcəli yolun inşası da bu layihə üzrə nəzərdə tutulur. Təbii ki, bu işlər paralel olaraq aparıldığından həmin yolda tikinti işlərinin gələninin sonuna qədər yekunlaşdırılması planlaşdırılır və orada belə demək olarsa hava şəraitinə asılı olaraq bu işlər görülür. Ona görə də ola bilsin, yəni daha tez və ya daha gec planlaşdırdığımızdan bu yolun inşası həyata keçirib yekunlaşdırılsın. Aha. Çətin relifin malik olan Kəlbəcər Toğana yolunda vəziyyət necədir? Kəlbəcər Toğana yolunda biz, yəni biz ilk Şuşa yolundan sonra ikinci layihə olaraq o istiqamətdə işlərə düzdü başladıq. İlkin işlər aparıldı. Deməli, Göygölün Toğanalı kəndindən Murov dağ silsiləsinə qədər olan 16 kilometr hissədə yol yatağı, yol əsası hazırlandı. Amma Murov dağ silsiləsi hündür silsilə olduğuna görə onun qış şəraitində keçirilməsi biraz çətin olur. Bu nəzərə alınaraq orada rahat gediş gəlişin təmin olunması üçün tunel vasitəsilə yolun istiqaməti müəyyənləşdirir. Hal-hazırda elə yaxın günlərdə həmin əraziyə də deməli bu sahədə ixtisaslaşmış Türkiyə şirkətlərinin cəlb olunması istiqaməti proses gedirdi. Artıq demək olar ki, bu prosesi yekunlaşıb və Türkiyə qardaşlarımız da bu sahədə ixtisaslaşmış şirkət olaraq həmin əraziyə səfər etmişdilər və iki variantda hal-hazırda Murovdağ silsiləsinin tunel vasitəsində keçirilməsi üçün layihə hazırlanır. Təbii ki, və oradan da Kəlbəcər isti su istiqamətində yolun inşası nəzərdə tutulur. Təqribən bu yolun uzunluğu olacaq 80 km isti suya qədər olan ərazidə Kəlbəcər şəhərini keçməkləndir. Və bu yolun da geniş bir yol olması birinci texniki dərəcə uyğun inşası nəzərdə tutulur ki, və qeyd etdiyim o tunel vasitəsindən keçəcək Murovdağ silsiləsi təqribən 7 kilometrə yaxın bir tunelin olması nəzərdə tutulur. Hal-hazırda variantlar üzərində layihə hazırlandığına görə dəqiq layihənin hazırlanmasından sonra bu məlum olacaq nə qədər uzunlukda tunel olacaq və artıq bundan sonra yolun tikintisinə yəqin ki, yaxın müddət ərzində tam olaraq orada geniş miqyaslı işlərə başlanılacaq. Artıq hava şəraiti də mülayimləşir həmin istiqamətdə və işlərin aparılması üçün belə demək olarsa artıq şərait yaranır. Aha. Qarabağda bu yolların çəkilməsi istiqamətində hansı layihələr artıq təhvil verilmək üzrədir, yəni yekunlaşmaq üzrədir, elə bir layihə var mı? Qeyd etdiyim bizim zəfər yolumuz sentyabr ayına qədər biz planlaşdırmışıq, amma digər layihələr isə hələ ilk yeni başlayır və ona görə də bu layihələrin təhvil verilməsi gələn il 2022-2023-cü illərdə nəzərdə tutulur və bizim Kəlbəcər isti su yolundan əlavə Kəlbəcərdən Laçına da doğru yolun inşası nəzərdə tutulur ki, o yolun uzunluğu 84 km ilkin hesablamalara görə olacaq və artıq o layihənin də belə deyim hazırlanma istiqamətində işlər aparılır. Növbəti mərhələdə, yəni bu Kəlbəcər isti su yolunun tikintisinə başlanılandan sonra növbəti mərhələdə artıq Kəlbəcər Laçın yolunun da inşasına start veriləcək və bu şimal istiqamətdən bizim Qarabağımıza daxil olan yollardır. Bizim cənubdan da Füzuli Şuşa yolundan əlavə də daxil olan yollarımız var. Onlardan biri də Xudafərin Qubadlı Laçın yoludur ki, onun da artıq inşasına ölkə başçısının tapşırığına uyğun olaraq start verildi. Deməli, o yolun uzunluğu 66 kilometrdir. Xudafərin Soğanbarından başlayaraq Qubadlı və Laçına doğru uzanacaq yolun uzunluğu və bu yoldan da deməli, Xanlıq Yaşayış Massivinin yaxınlığında, kəndin yaxınlığından Qubadlıya doğru da yolun inşası nəzərdə tutulur. Həmin yollar da birinci texniki dərəcə olacaq. Qubadlıya qədər olan yolun da uzunluğu 17 km təşkil edəcək ki, bu yolda da geniş miqyaslı işlər həyata keçirilir. Bizim deməli, yerli təşkilatımızla bərabər subboduraçı olaraq Türkiyənin Polat Yol Yapı İnşaat Şirkəti də ərazidə çalışır və orada da yəni çox böyük işlər həyata keçirilir. Hətta qısa müddət ərzində işlərin yekunlaşdırılması üçün daha mobil, çevik hərəkəti təmin etmək üçün ərazidə müvəqqəti olaraq orada işçilərin qalması üçün bundan başqa o
texniki lazım olan bütün maddi texniki təminat bazasının yerləşdirilməsi üçün, işlərin orada dincəlməsi üçün, əlavə olaraq asfalt-beton zavodunun inşaatı üçün bütün şərait yaradılıb və hal-hazırda o istiqamətdə də işlər yekunlaşdırılır ki, artıq qısa müddət ərzində bu işlərin həyata keçirilməsi təmin olunsun. Qeydim ki, bu yol başlanğıcını bizim Hacı Qabul, Mincivan, Zəngəzur dəhlizi yolundan götürür və artıq o qeyd etdiyim Hacı Qabul, Mincivan, Zəngəzur dəhlizi yolunun da bilirsiniz ki, Horadis, Mincivan hissəsi işğal altında idi. O yol da tamamilə sıradan çıxmışdı və o yolun da yenidən qurulmasına, yenidən tikilməsinə ehtiyac vardı. Bununla bağlı da artıq ilkin layihələndirmə işlərini həyata keçirir. Layihələndirmə işlərindən sonra təbii ki, bu yolun da tam olaraq yenidən tikilməsinə start veriləcək. Dedim ki, bu yolun da 6 hərəkət zolağı olunmaqla birinci texniki dərəcə uyğun inşası nəzərdə tutulur və bu yoldan daha bir yolumuz ayrılır bizim. Bilirsiniz ki, ölkə başçısından deməli Füzuli və Xocavənd rayonlarına səfəri zamanı həm Füzuli Hadrut, həm də Hadrut Cəbrayıl Şükürbəli avtomobil yolunda təməli qoyuldu. Məhz o Hadrut Cəbrayıl Şükürbəli avtomobil yolu Şükürbəli kəndi ərazisindən həmin Hacı Qabul Mincivan Zəngəzur dəhlizi avtomobil yoluna birləşir. Və ümumilikdə bu 30-a yaxın həm Füzuli rayonunun, həm Xocavənd rayonunun 30-a yaxın yaşayış məntəqəsinə əhatə edən yollardır. Həmin yollarda da artıq tikinti işlərinə başlanılıb. Geniş miqyaslı işlər hal-hazırda Hadrut, Cəbrayıl, Şükürbəli avtomobil yolunda həyata keçirilir. Orada bizim yerli şirkətimiz Azvirt MMC tikinti işlərinə cəlb olunub. Hadrut, Füzuli Hadrut hissəsində isə bizim digər yerli bir şirkətimiz var ki, hər iki şirkət deməli, yol tikinti sahəsində ixtisaslaşmış şirkətlərdir. Həm də xaricdə də işlər həyata keçirirlər yol infrastrukturu sahəsində. Bu körpü bina tikinti MMC-dir ki, Füzuli-Hadrut istiqamətində yolun inşasını həyata keçirir. Qeyd edim ki, Hadrut-Cəbrayıl-Şükürbəli avtomobil yolunun uzunluğu 43 kilometrdir, Füzuli-Hadrut yolunun uzunluğu isə 13 kilometrdir və bu yollar üzərində də körpülərin, su ötürücü boruların, su keçidlərinin inşası nəzərdə tutulur ki, artıq bu istiqamətdə də işlər həyata keçirilir. Aha. Yolların ümumiyyətlə bərpasında, inşasında əməkdaşlarınız daha çox hansı problemlərlə üzləşirlər? Yəni relyef baxımından. Qeyd etdim, yəni biz erməni belədimi vandalları yaşayış məntəqələrindən yanaşı tam olaraq yollar da sıradan çıxarıblar. Demək olar ki, yollardan əsər əlaməti yoxdur. Buna görə də o inşa zamanı tam olaraq həmin yolların bərpası deyil, yenidən tikilməsi həyata keçirilir. Hətta daha geniş və müasir standartlara cavab verərək tikinti həyata keçirilir və orada çətin relyefə malik olan ərazilər var ki, indi şükürlər olsun, yaz fəslidir, artıq havalar düzəlir, amma bundan öncəyə qədər qış fəslində də orada işlər həyata keçirildi. Biz ümumiyyətlə, ölkə başçının tapşırığına uyğun olaraq vətən müharibəsindən dərhal sonra işlərə başlanıldı ki, artıq payızın sonuna doğru qışın əvvəli idi və qış boyunca da işlər həyata keçirildi. Dayanmadan ki, qısa müddət ərzində orada gediş-gəliş təmin olsun. Ən çox da qeyd etdiyim o Füzuli-Şuşa yolu, Zəfər yolunda bu işlər həyata keçirilirdi. Orada bilirsiniz, yəni Topxana meşəliyi var, sıx meşəlikdir. Oradan bu yol çəkilməli idi və digər çətin relyefə malik olan ərazilər. Buna görə də yəni bundan sonra elə bir çətinliklə üzləşməzlər. Əsas problem ərazilərin minalardan və partlamamış hərbi sursatlardan təmizlənməsidir. Biz belə demək olarsa, həmin proses həyata keçirilərək işlərimizi aparıq. Yəni, hansı ərazi təmizlənirsə, onun ardınca da biz gedirik, bizim əməkdaşlar gedir, o yolun çəkilməsini, işlərini həyata keçirir. Yəni, bir yol üzrə, hətta kənarlara belə çıxmadan. Buna görə də bu prosesin təbii ki, daha effektiv, daha tez icrasını həyata keçirmək üçün o mina təmizlənməsi və hərbi sursatların partlamaş, hərbi sursatların ərazidən təmizlənməsi məsul olan şəxslərə də yəni, böyük məsuliyyət düşür, belə demək olarsa və onlar hal-hazırda
Füzuli Şuşa yolunun kənar hissələri var ki, biz orada ağır texnikalar işləyir, böyük texnikalardır. Onların manevr etməsi üçün o ərazilər də təmizlənməlidir. Hal-hazırda bu istiqamətdə də işlər həyata keçirilir, kənarların təmizlənməsi və inşallah bu prosesin sürətlənməsi ilə biz planlaşdırmışıq, dediyim kimi, yəni sentyabr aya qədər hər şey qaydasında geçsə, artıq asfalt beton örtüyü 2 ay, daha doğrusu 3 ay olmaqla asfalt beton örtüyünün döşənməsi işlərini icra edək və artıq vətəndaşlarımız o yoldan rahat şəkildə istifadə edə bilsin. Aha. Siz bilirsiniz ki, Qarabağın bərpasında ümumiyyətlə dost ölkələrin şirkətləri iştirak edirlər. Konkret olaraq yolların çəkilməsində Türkiyədən başqa hansısa bir şirkətlər varmı, yoxsa necə? Hal-hazırda yoxdur. Əsasən qardaş Türkiyənin şirkətləri cəlb olunub. Çünki ən belə demək olarsa, bu sahədə ixtisaslaşmış şirkətlər Türk şirkətləridir ki, bizə yaxın olan və artıq öz sözünü demiş şirkətlər var ki, bir neçə layihəni uğurla icra etmiş ölkə ərazisində, magistral yolların tikintisində, respublika əhəmiyyətli yolların tikintisində, yəni öz sözünü demiş şirkətlər var ki, sırf onlar cəlb olunur. Təbii ki, əgər ehtiyac olarsa, burada həm bizim öz agentliyimizin struktur bölmələri çalışır. Həm yerli şirkətlərdən bu prosesə cəlb olunur, həm də Türkiyə şirkətlərindən. Təbii ki, əgər ehtiyac olarsa, digər qonşu dövlətlərdən və yaxud da ki, bizə dost olan ölkələrdən də şirkətlərin cəlb olunması baş tuta bilər. Anıra mənim, bilirik ki, bu yolların çəkilməsi prosesi ümumiyyətlə asan başa gələn iş deyil, xeyli vaxt aparır. Amma ümumiyyətlə, konkret bir rəqəm varmı? Nə vaxta qədər yekunlaşmadı bu proses? Bizim Zəfər yolu bu il digər magistral yolumuz Şuşaya qədər olan gələnin sonuna qədər planlaşdırmışıq ki, yekunlaşacaq. İnşallah digər yollarımız da yəni növbəti il və 2022-2023-cü illərdə tam olaraq yekunlaşdırılması planlaşdırılır. Yəni, yaxın 3 il ərzində bu başlanılan layihələrin tam olaraq icrasının yekunlaşdırılması tərəfimizdən təmin olunması təmin olunacaq, belə demək olarsa. Və bundan başqa da bizim layihələrimiz var ki, təbii ki, icra olunacaq həmin işğaldan azad olunmuş ərazilər. Çünki miqyas çox böyükdür. 2600-2700 kilometrə yaxın yol var ki, onun da böyük əksəriyyətinin yenidən qurulmasına, yenidən bərpasına, yenidən tikilməsinə ehtiyacı var ki, artıq bu istiqamətdə ilkin olaraq əsas məqsəd odur ki, əsas yolların, rayonları, bölgəni birləşdirən əsas yolların inşasını həyata keçirir, şəhərləri birləşdirən, ondan sonra artıq növbəti etapda ölkə başçısının tapşırığına uyğun olaraq kəndlər arası və digər yerli və respublika əhəmiyyətli yollarımızın, Qarabağımızı əhatə edən yolların da bərpasına başlanılacaq və daha bir yadımdan çıxdı layihə bizim Bərdə-Ağdam istiqamətində də yolumuz var ki, ölkə başçısı artıq bununla bağlı da tapşırıq verir və ilkin işlərə orada da başlanılıb Bərdə-Ağdam yolunda. Bilirsiniz ki, Şuşamıza əvvəl Bərdə-Ağdam istiqamətindən Xankəndi və Şuşaya doğru biz hərəkət edirdik. Amma bu yol hələ ki, müvəqqəti olaraq müəyyən səbəblərdən bu yoldan istifadə edə bilmir, amma gələcəkdə istifadə edəcək inşallah. Artıq ilkin işlərə başlanılıb ki, Ağdama qədər bu yolun inşasına start verilib. Növbəti etapda yəqin ki, tapşırıq olarsa, artıq o yolun davam etdirilməsi də baş tuta bilər. Amma buna baxmayaraq, dediyim kimi, iki istiqamətdən artıq, hətta iki istiqamət də yox, şimal və cənubdan, şimaldan bir yolumuz Kəlbəcər, Laçın, Şuşaya uzanacaq və artıq cənubdan da həm Zəfər yolu, həm də magistral yolumuz bizim Əhməd Bəyli Füzuli Şuşa yolu da Şuşamıza doğru bizi aparacaq. Üstə gəldə bizim o Xudafərin, deməli, Xudafərin Qubadlı Laçın yolu da var ki, o da yəni sonuçda Laçın və Laçın şəhərinə və Laçın rayonu oradan da Şuşamıza qədər uzanması təbii ki, oradan da keçid mümkün olacaq. Yəni, iki istiqamətdən bu layihələrin icrası, həm şimaldan, həm cənubdan bu ərazini, belə demək olsa, yeni bir nəqliyyat dəhlizi yaranır. Və artıq bizim qonşularımız olan Gürcüstan, həm Rusiya istiqamətindən, şimal istiqamətdən, həm də ki, İran və Türkiyə cənub istiqamətdən bu yollar vasitəsi ilə artıq Qarabağımıza və digər ərazilərimizə səfər edə biləcəklər. Bu da çox böyük bir layihələr. Təbii ki, bütün bu işlər, dediyim kimi, yəni, Vahid Qarabağ, Qarabağın yenidən qurulması konsepsiyasına uyğun həyata keçirilir ki, burada Qarabağın gələcək o inkişaf perspektivləri turizmdir, sənayedir, iqtisadiyyatdır, bu sahələr nəzərə alınmaqla icra olunur. İnşallah, yəni bu layihələrin icrasından da agentlik olaraq biz
belə deyim olarsa, alnı açıq başı dik çıxarıq ki, necə ki müzəffər Azərbaycan ordusu öz üzərinə düşən belə demək olsa öhdəliyi yerinə yetirə bildi, Qarabağımızı işğaldan azad etdi. İndiki etapda isə biz olaraq, agentlik olaraq və digər dövlət strukturları olaraq onun gələcək inkişafını planlaşdıran o konsepsiyanın həyata keçirilməsində tərkib hissəsi olaraq üzərimizə düşən vəzifəni layiqincə yerinə yetirməyə hazırıq. Aha. Çox sağ olun, Anar müəllim. Təşəkkür edirik, gəldiniz, suallarımızı cavablandırdınız. Qarabağda yolların bərpasına, yol infrastrukturunun həyata keçirilməsini Avtomobil Yolları Dövlət Agentliyinin mətbuat katibi Anar Nəcəfli ilə birlikdə müzakirə etdik. Sağ olun.